Xırdalan şəhərinin mərkəzində, Xırdalan Mallun yaxınlığında, hər bir yerə yaxın bir məsafədə, KFC, McDonald's-a hər yana yaxın bir məsafədə sizə belə bir ideal ev təklif eləyirəm. Evimizin həyət yanı sahəsi çox genişdir. Yeraltı qarajından tutmuş hər bir şeyinə qədər mövcuddur. Hörmətli müştərilər, buradan da evin yan tərəfinə keçmək mövcuddur. Evin hər tərəfi kamera sistemi ilə təchiz olunub. Evimiz çox möhtəşəm bir evdir. Bütün əşyaları ilə birlikdə təklif olunur. Keçək evlə tanış olaq. Həyət yanı sahəmizi genişliyini bir daha sizə belə göstərim, hörmətli izləyicilərim. Evimiz çox təriflənəsi evdir. Xırdalan şəhərinin mərkəzində geniş bir həyət evidir. Bütün əşyaları ilə birlikdə təklif olunan bu evin qiyməti çox mükəmməl bir qiymətdir. Sonda qiymət açıqlayacağam. Burada həyət evimizin mətbəx hissəsidir. Belə bir geniş bir mətbəxi var. Burada da gördüyümüz kimi geniş bir qonaq otaqsı var. Bütün əşyalarla birlikdə təklif olunur. Kupçalı evdir. Hörmətli izləyicilər, evin qonaq otaqsı çox gözəl və çox zövqlüdür. Çox da geniş bir qonaq otaqsıdır. Burada birinci mərtəbənin sanitar qovşağı yerləşir. Yaşayışlı bir mənzildir, illərin bir mənzilidir. Burada da köməkçi sahəmiz var. Keçək ikinci mərtəbə ilə sizi tanış eləyim. Hörmətli izləyicilər, ikinci mərtəbədə bizi 3 ədəd geniş yataq otaqları qarşılayır. Buradan da eyvan hissəsinə keçid mümkündür. Gördüyümüz kimi yataq otaqlarımızın ölçüləri kifayət qədər genişdir. Ev çox səliqəli, çox təmiz, çox ideal bir evdir. Qiymət 228 min manata bütün əşyalarla birlikdə təklif olunur. Bir daha qeyd edirəm. Evimizin sənədi kupçadır. İstənilən notarius və alqı-satqı ofislərində alqı-satqı eləmək mümkündür. Burada da gördüyümüz kimi digər bir uşaq otağı. Bütün əşyaları ilə təklif olunan bu evin qiyməti start olaraq 228 min manatdır. Real alıcıya endirimimiz nəzərdə tutulub. Burada da belə bir sanitar qovşağı var. Hörmətli izləyicilər, əlaqə nömrəmizi bilirsiniz. Zənginizi gözləyirik. Bizi izlədiyiniz üçün minnətdarıq. Gününüz uğurlu olsun.